Birisi Zakir Qəralov nə deyilmiş? Özel müşavirələrdə. Məsələ, söhbət olur da, kimsə, kiminsə haqqında müzakirə gedir, ha? Zakir Qəralov dərhal ayağa qalxırmış. Təzim edilmiş ki, cənab prezident, icazə verin onun həbsi. Anlayışa bax, Zakir Qəralov müticəsinə Azərbaycanın çox dəyərli insanlarını ömürlük həbsə göndərməkdə bir vasitə, əsas vintçiklərdən biri olur. Mən onlardan sizə bir neçəsini xatırladım, əziz tamaşaçılar. Baxın, Şəmsi Səmədzadə deyilən bir adam var. Çox tamaşaçıların yadında olmaz. Məşhur sponsorlardan, iş adamlarından biriydi. Gəncədə böyük təsarrufat filan yaratmışdı. Türkiyə ilə filan da əlaqəli işləri var idi. Mən onu tələbəli illərindən tanıyırdım. Həyatda görməmişəm, həyatda heç bir münasibətim də olmuyor. Həmin Şəmsi Səmədzadə birbaşa Zakir Qəralovun ömürlük məhbusudur. Bəlkə Zakir, bəlkə bu iblislər gedəndən sonra onlar azadlığa çıxır. 20 ildən çox da adam içəridə yatır. Heç nə Zakir Qəralov gələndə ona bilmirəm. Ağır bir söz mü deyib, nə mi deyib? Bu gəncədə işləyirdi və başı da qapazlı adamlardan biriydi. Zakir Qəralov prokuratura sisteminin ən qapaz altı adamlarından biri olub. İllərlə, günlərlə, aylarla, həftələrlə, saatlarla içib özünə gəlmədiyi zamanlar olub. Bunu çox danışıblar. Çox danışıblar bu haqda. Deyirlər, Allah erməni, nə olur olsun, Dusi olsun, Musi olsun, nə olursa olsun. Erməni məsələsini mən bu işə qarışdırmıram. Amma hesab edirəm ki, bu dövlətin bu günündə, bu ağır vəziyyətlərdə anası, arvadı, yaxını, qardaşı, dədəsi erməni olan adam olmamalıdır. Bu irqari seçkilik deyil. Biz düşmənik. Düşmənik. Biz düşmən yermənlərini.